Növbəti maşınımız Prado'da, indi isə maşın haqda məlumat alaq. Salam qardaş. Salam əleyküm qardaş. Maşın il 2007-dir, 3 dizeldir. Pomu fulludur, avtopilotuna qədər var, lükuna qədər var. Maşın heç bir nə problemi yoxdur. Kraskası kitədə alındadır. Əgər real alıcı olsa, aparıb istədiyiniz servizdə yoxlada bilərsiniz. Nə problem olsa, mən tərəfdən ödənəcəkdir. Qiyməti nədir? 23.500 dollar. Real alıcı olsa indirim. Real alıcı olsa razılaşaram. Yürüşü nə qədərdir? 422.000. Nə dalaqa nömrəsi deyərsiniz? 070-713-7717. Allah xeyir versin. Amin. Növbəti maşınımız Lada Priora'dır. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Salam əleyküm qardaş. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz. İli 2013-dür qardaş. Polnu fulldur, kondisionerləndir. Maşın udarı yoxdur. Kraskası var 1-2-7 detalında. Öz maşınımdır. İçi də polnu yığılıbdır. Qiyməti 10.300 manata deyirəm. Real alıcı olsa razılaşaram. Ən çox hansı ərazidə söylüyüm? Gəncədə. Gəncə. Bir dənə əlaqə nömrəsi istəyirsiniz? 055-213-4441. Allah xeyir versin qardaş. Amin. Sağ ol. Sağ ol. Vaz 21-014. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Aleyküm salam qardaş. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz. 2011-ci il maşınıdır qardaş. Bez detalı, heç bir detalı dəyişilməyib. Xırda bir iki detalında kraska var. 9.5-da deyirik. Real alıcıya endirimimiz olacaq. Ən çox hansı ərazidə sürülür? Gəncədə. Gəncə şəhəri. Yürüşü nə qədər? Öz orijinal fabrikdə 220.000 olmalıdır. 220.000. Bir dənə əlaqə nömrəsi istəyirsiniz? 050-874-2222. Hansısa maşınla barter eləmək fikriniz yox, var, yoxsa nəqdə pul? Nəqdə pul. Allah xeyir versin. Sağ ol qardaş, çox sağ ol. Növbəti maşınımız Vaz 21-06-dır. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Salam, salam. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz. Maşın 89. Aha. Qiyməti 7.000. Görsənə kimidir, öz gözünüzə görünür. Ən çox hansı ərazidə sürülür maşın? Gəncə. Gəncə şəhərində. Yürüşü nə qədərdir? Üstündədir, da orada nə varsa olur. Qiyməti nədir? 7.000. 7.000. Real dollar da 200. Hansısa bir maşınla barter eləmək fikriniz var? Yox, nağd pul lazımdır. Bir dənə dalaqa nömrəsi istəyirsiniz qardaş? 050-377-3382. Allah xeyir versin. Sağ ol qardaş, Allah razı olsun. Növbəti maşınımız BMW-dir. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Gözəl salam. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz. 39 qutulu BMW, ili 97. Rəngi göy qara. Berlin qara olması sənədinə işlənilibdir. Android monitordur. Salon sıfırdan full vəziyyətdə yığılıbdır. Təmiz zövqə uyğun yığılan bir maşındır. Motor 2.8-dir. Benzin içmək də elə çox deyil, yəni motoru yağ yemir.
qabaq işıqları 3-4 rəngə pultlandı, idarə olunur. Yani istədiyin rəngə fosforlu, qırmızı, istədiyin rəngə özünü idarə edə bilirsən. Qiyməti nədir? 10 mini deyirəm. Sonu 10 mini. Son yox, deyirəm, razılaşma olar. Ən çox hansı ərazidə sürülüb maşın? Mingəçevirdə. Mingəçevirdə. Mingəçevirdən gəlib kəndiyə maşın. Bir dənə də əlaqə nömrəsi gəlsin. 055-412-0907. Allah xeyir versin. Sağ olun. Növbəti maşınımız Lexus'dur. İndi isə maşın haqqında məlumat alaq. Salam da. Salam əleyküm. Xoş gördük. Zəhmət olmasa maşın haqqında məlumat verəsiniz. Maşınımız 2000'indir. Lexus'dur. 4 vuraqdır. 3 motordur. Koca salondur. Kondisioner, lük. Hər şeydə işlək vəziyyətdədir. Yürüşü nə qədərdir? 300 mindir yürüş. Ən çox hansı ərazidə sürülüb? Gəncə Tovuz. Gəncə Tovuzda. Bir dənə də əlaqə nömrəsi istəyirsən da. 050-328-52-60. Qiyməti nədir? 11.5 deyirəm. Son qiymət? Yəni, real alıcı olsa, razaş verirəm. Parter eləmək fikriniz var, yoxsa yox, nə? Xeyir, xeyir. Nağdı pulası. Nağdı pulası. Allah xeyir versin. Sağ ol, çox sağ ol, canınız sağ ol. Növbəti maşınımız Chevrolet Cruze-dir. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Salam mənəşim. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz. Maşın 2013-dür. Bində 2012 tex pasportdur. Bir dənə sağ qabaq krulu da zədə olub. Gələndə başqa heç olmayıb. Şarların heç biri açılmayıb. 130 min probekdir. Stenia isticidir. Koja salon dölükdür. LTZ restdir. Motor? 1.4 turbodur. 1.4 turbo. Maşın ən çox hansı ərazidə sürülüb? Tovuzda. Tovuzda. Bir dənə də əlaqə nömrəsi istəyirsən qardaş. 051 590 37 86. Allah xeyir versin. Sağ olun.